Sağlam Yaşam kanalına hoş geldiniz. Videoya keçməzdən öncə, bu faydalı məlumatdan daha çox insanın xəbərdar olması üçün kanalıma abunə olmağı, bəyənməyi və yeni videolardan daha tez xəbərdar olmaq üçün bildirişləri aktiv etməyi xahiş edirəm. İnsan orqanizminə ən faydalı qidalar sırasında süd, bal, yumurta, əncir, bir çox qida məhsullarının adını çəkə bilərik. Ayrı-ayrılıqda onların hər biri insan orqanizmini lazımı vitaminlərlə təmin edir. Bəs siz südlü əncirin inanılmaz faydalarını bilirdinizmi? Əncirin insan sağlamlığına möcüzəvi faydaları da yanaşı, qurudulmuş ənciri südün içərisində saxlayıb içmək iki qat daha faydalıdır. Südlü əncirin insan sağlamlığı üçün möcüzəvi təsir haqqında maraqlı faktları təqdim edirik. Əncirlə südün birlikdə qarşımdan alınan ləziz qida orqanizmi zəngin vitaminlərlə təmin etməkdən əlavə qəbizlik, öskürək, boğaz ağrısı kimi bir çox xəstəliklərin də qarşısını alır. Qəbizlik üçün əncirli südü necə istifadə etməli? Südü qazın üzərində qaynadın. Qaynayan südün içərisinə 3 və ya 4 əncir qurusu əlavə edib qarışdırın. Əncirlə birlikdə 5 dəqiqə qaynatdıqdan sonra qarışımı blenderdən keçirin. Püre halına gəldikdən sonra qatı halda olan qarışımı ilıq vəziyyətdə için. Bu qarışımı həftədə 2 dəfə etməniz kifayətdir. Ən az 1 ay sonra qəbizlik probleminə vida edəcəksiniz. Öskürək üçün əncirli südün hazırlanma qaydası. Ümumiyyətlə, əncir tərkibindəki vitaminlər sayəsində sinəni yumşaldaraq soyuqdəymə zamanı yaradan problemləri aradan qaldırır. Bronxit və öskürək kimi sağlamlıq problemlərində bəlğəmli öskürək zamanı çox faydalıdır. 2 su stəkanı qaynadılmış südün içərisinə 2 ədəd əncir qurusu doğrayın. Qazda 20-30 dəqiqə qaynatdıqdan sonra isti halda için bu qarışımı vəziyyətdə nasıl olaraq gün ərzində 2 dəfə qəbul etmək olar. Əncirli süd qarışımı boğaz ağrısının da dərmanıdır. 2-3 ədəd əncir qurusunu 2 çay qaşığı balla birlikdə isti suda qarışdırın. Çay əvəzinə gündə 2 dəfə bu qarışımı hazırlayıb içmək boğaz ağrısının təbii dərmanıdır. Əgər siz ağartı məhsullarından istifadə edə bilmirsinizsə, süd içə bilmirsinizsə, qurudulmuş əncir yeyin. Onların tərkibindəki vitaminlər orqanizmi kalsium, fosforla təmin edir. Gün ərzində 3 ədəd quru əncir yemək tövsiyə olunur. Kanalımın dəyərli izləyiciləri, bu faydalı məlumatdan daha çox insanın xəbərdar olması üçün kanalıma abunə olmağı, bəyənməyi və yeni videolardan daha tez xəbərdar olmaq üçün bildirişləri aktiv etməyi xahiş edirəm. Yeni videolarda görüşənə dək.